İmişli rayonunun Sarxanlı kəndində fərdi yaşayış evində qaz sızmasından partlayış baş verib. AS Avropa Birliği.com xəbər verir ki, hadisə nəticəsində rayon sakinləri 1961-ci il təvəllüdlü Atakişiyev Tahir Knyazoğlu, 1963-cü il təvəllüdlü Atakişiyev Səfər Knyazoğlu və 1960-cı il təvəllüdlü Atakişiyeva Afeliya İdris qızı ağır yanıq xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılıb.